Ya batılırdı ve serserdi. Biraz da tiskin havaydı. Ya, yağış da yağırdı. Üzümlü var idi arazi. Ve orada bizi gördüler diye sana. Değildi. Bir tane brigadalar var idi. Brigada hücum. Brigadan aldık akrojeni, ne brigadadan ölen öldü, başı götürüp kaçan. İnanın sanki bütün teknikalar da kaldı orada. Çıkabilmediler. Başlayın, şəxsiyyət deyənlərim az idi, çox idi, neysə ancaq çox akrojeni bizdədir. Bir neçə dəfə hücum olundu bizə. Çox sayılı təhkirdə. Bizim şəxsiyyətin az olmaya baxmayaraq, orada bizim üçün hücumlar oldu. Səhər-səhər aradasa, bir qadan da götürmüşük. Bir mövqələrimiz hazırdı. Bura bizdədir. Bunlar bir hücum elədilər qabağını aldı. 2, 3, 4, 5, bəlkə də bir deyərəm 5 dəfə, 6 dəfə, 7 dəfə, neçə dəfə ancaq neçə dəfə olan hücumların qarşısını aldıq. İtki verdilər, qaçdılar. Ərazidə nə qədər olan snayperçiləri vardı. Hamısının bir-bir bizim snayperçilə dənlədi. Yardasa bir olardı. Saat 8 yad belə olardı. Elə təzə. Heç həmən yerdəki 1 saat çəkmədi, 1 saat olardı olmazdı. Bir dedilər ki, bunların texnikalar gəlir. Bizim üstümüzə təzən hücum. Bizim uşaqlar bir sev Hamidin rəhbərliyi altında girdilər yola. Yolda bunlar pus qatdılar. Bir dedi partladıcı maşın dağıldı. İndi həqiqətən də biraz. Amma baxmayaraq gəlirdilər. Gəlirdilər ancaq biz dava dala. 5-6 dənə vurdu, ölürdü. Bunlar qorxurlar, qandan qorxurlar. Həqiqətən də qorxaq millətdir. Dala. Biz həmin mövqeydə dedim Murad Hüseynin bir böyür-böyürdə durmuşdu da. Yəni ki, elə bil ki, biz qabağa gedəcəkdi. Yol var yolu keçmək. Bizim fikrimiz yolu keçib oyca aşaq və qabağdakıların yanına gedək. Yəni niyyətimiz o idi bizim. Amma belə çayın dedi, belə ki, hamı mövqeylənib də, sev şəkilində az da olsaydı ki, bir qadanın onlar gələn hücum qarşısını biz almışdıq. İstədim ki, qalxam mövqeyimi dəyəcəm. Qalxanda bu Musa mənim sağımda idi. Uzanmışdıq. Bizdən artıq 5 metrdə biraz ayına 2 dənə yoldaşımız mövqeylənmişdi. Mən durub hərəkət edib qabağa getməsəydim. Elə biraz mailli idi. Elə bir ki, necə deyim sənə, biraz biz hündür deyidik, onlar biraz aşağı deyidik. Bizim öz uşaqlarımızda elə bir ki, 5 metrə biz aşağıda mövqələmişdik 2 nəfər. Biz də Murad Hüseynlə bir yerdə mövqələmişdik. Bir mən qalxdım, gedəndə belə necə onu təsəvvürümə gətirə bilmirəm. Yox, həmin anı nə təhər oldu da, nə zor oldu ki, mən vuruldum. Elə mən qalxmağımla istədim ki, yəni mən getdim sözü deyən bunlara. Və dönməyimlə vuruldum. 7-6-2-nə yaxın məsələ, o yolun o izində var imiş oradan. İndi az sayda, 2 nəfər, 3 nəfər, 1 nəfər var, bilmirəm. Elə mənim qalxmağımla vurulmağım anı biri oldu. Elə bir ki, buradan dəydi, gözü dağıtdı, çıxdı. Bu mən düşmədim, şoka düşmədim. Da vurulmağı bildim. Bu yanımdakı Murad Musa, gör nə qədər soyuqqanlı uşaqdı, o qədər mənə orada elə bir mənə elə davrandı ki, mən edim həqiqətən də ki, mən bəlkə də nəsə dəhşətdə idik mənim gözümə. Hələ qanıya da hiss eləmirəm də, amma başım gizildəyir. Elə bir ki, gedir baş. Bu dedi ki, başladı atmağa. Atanda qışqırdı ki, aslan vuruldu, yəni familəm səkdə aslan vuruldu, 20 adam. Elim adam dayanmadan qalxdı pekanı pelədi, həmən mövqəyə. Elə 2-3 nəfər idi, 2 nəfər idi, 3 nəfər elə yerində. Elə bir ki, canlarını götürüb gizlənmişmişlər. Dəyindi Allah da. Üçün də orada məhv elədi. Üçün də pekanı pelədi. Yəni ki, elə bir ki, o vəziyyətdə mən onu eşidirdim. Pekan dayanmırdı. Elə bir ki, bizim üstümüzə atırlar. Atanda bizim yerimizə kinə gəldi. Tutdu məni, çəkdi aşağı. Çəkdi və kömək həkimlərimiz gəldi. Həkim də öz içimizdəndir, yəni belə, sanitarlarımız.
Ağlamlı uşaq var, çox savaddır. Zavadov Yılmar. Allah onun atasını canı sağ eləsin. Yəni, həqiqətən, halaldır elə valideynlər, elə bir uşaq yetişdirir, elə bir təlim tərbiyəli. Gəldi, mən eşidirəm, Musa deyir ki, demiyon da yaralanmağım. Vəziyyətin ağırımı demiyon. Ama mən eşidim ki, gəldi, deyəndə ki, bu gedib. Eşidim ki, gedib, dedim Musa qədə, yaxşı görək. Hətta bəhsdir, yetsən sən oğlumu, sən şey eləmək istəyirsən, yorulubsan, şuradan qayıtmaq istəyirsən. Və mən də ki, hiç bilmirəm, nə danışıram. Və özümdə deyirəm, ancaq onu deyirəm ki, deyirə, bəhsdir görək, ya ki, bizi burada qoyub, hara gedirsən sən? Sən heç sonra, bir söhbət salı, bir balacılı, bir aslan, burnundan bir bağlaca, o da nəsə, askoliyyatda dəydi. Və heç nə olmayıb, sən heç, gözlə biraz o qanı gəldi, töküldü, səni görmürsən onlandır. Narahat olma, yaxşısan. Dedim, mən bir dənə dedim ki, mən getdim də, yəni ki, dedim ki, mən, bir dənə dedi ki, mən qoymayın öyle. Dedi, sən nə danırsan, nə ölməcə, dava dur ayağa, bunu bıraxın bu şey. Bıraxın da mövqeyimizə, bizim mövqey boş qalır, mənə Musa deyil. Amma göyü bildim, inət vırdılar mənə, iki gözümün içində bağladılar. Elə bir burun dağılmış da, bir yana qasmışdı, bütün asılmışdı gözümün yolu. Amma elə özümdeydi, taqətim var idi. Amma huş gedmişdi, bala hiss edirdi. Yavaş yavaş həkimlər ilk tip yardım göstərdilər. Bizə necə var? Yəni ki, biraz təcrübəlidir o bizim sanitarımız. O bizim öz uşaqlarımızdan gəldi. Musa qayıtdı, dedi ki, aslan vurulub. Mən də vurulub. Mən həmən anda sonrası yenə də ki, düşmən texnikalarından həmən bir qədər hücum edirdilər. Təsəvvür edin ki, 3 gün, mən 3 gün, 3 gün ərzində mən o uşaqların belində, özür istəyirəm, loru da bellərində və onlarda döyüşür. İrəli. Yəni, məni qoysunlar bura. Mən özümdə olmamışam. 3 gün ərazidə qalmışam, hiss eləməmişəm heç nə. Mən elə bilmişəm ki, ya, nəsə də elə bilirəm ki, ailəmdə elə bir silinçim, hardasa həvi nəsə. Amma mənim ümidim var idi. Mən elə bilirdim ki, mən necə deyim sənə, yəni ki, o uşaqlar mən nəyə görə ümid oldu, ona görə ki, 52 uşaqlara çox güvəndim. Mən bildim ki, bu xüsus təyinatlılar mən için deyəm, bir ailədir. Mən çox əmin idim ki, mən qoymayacaq burada qalam. Mən ölsəm də, qalsam da, mən çıxartacaqlar da burada. Elə də oldu. Mən hücum olanda, mən Musa gəl, təhvil verdi. Xudaverdiyev Atabəyə. Atabəy məni o döyüşün içində təsəvvür edəcək. Onu görsün, məni görsün, dəhşətə gələrsən ki, sən bu boyda adam, o sən halaldır. O belində gəzirib sənə. Mən 3 gün bax onun belində təsəvvür edəcək ki, döyüş olurlar, onlar girə-girə, bizimkilər hücum eləyirlər, bax mən də onların belində, kürəyində. Orada uşaqlar məsələn, Murad olmasaydı, Xudaverdiyev Atabəydi, Allah rəhmət eləsin, Kərimov Zahir, yeri cənnətlik olsun, o da oradaydı. Gətirdilər bizi, bilmirəm də indi orada, sonrası ki, mən gecəsi Məhsi Arda ailə bir seyləndə mən bilirdim ki, Hamidin səsi gəlir, Seyf Hamidin səsi gəlir. Deyirdi ki, narahat olmasan, yaxşısan. Hə, mən də var deyəm, balaca ağrım var, gedirəm gedək. Hər şeydir də, bizdə də Yusuf Əsalam 5 günlük bizə istirahat veriblər mənə. Düşüm aşağıda bir-iki dənə istirahat edəm, biraz malcə qaydım dalım. Amma mən hiss eləyirəm, bunun ağırlığını hiss eləyirdim, yaralanmağımı bilirdim. Ona təhvil veriləndən sonra, o yaralı-yaralı ola-ola, o mən daşıyım. Təsəvvüzə gətirin, elə bir ki, bir dənə ağız açılmırdı, qaçmışdı, bütün dağılmışdı bura, sürüsümü dağılmışdı. Ağzım açılmırdı və mənim ağzımı əlinə açıb, qabda ağzıma çıqqili-çıqqili çörək, bir neysə də indi atırdı ki, deyirdi, ud da, mən aladı, ud, ud, onu ud, onu ud, onu ud da, elə bir ki, təsəvvür gətirdikdən ki, özü yemirdi, mənə yedizdirirdi. Elə bir ailərdən 5 dəqiqə, 3 dəqiqə gedirdimiz. Mənə elə bir ailəm Mamed elə sudan, yeməkdən atırdı ağzıma, o nədən özünə gəlsin. Orada qədər gətirdi. Bu, o cür vəziyyətdə
bir metr, metr, iki metr, metr gedir axtara axtara ki, təxliyə gəlsin bizə. Bizə xəbər gəldi ki, biz getdik, dedilər ki, təxliyə gəlir, biz də biraz qabaqlayaq. İndi yaralılar köməklə, şəhidlər də kimin köməklə irəliyirik. Yəni, təxliyənin qabağına gedək, bizi geləsinlər. Bir də xəbər gəldi ki, bizim təxliyə gələn maşınlara pusq atıblar. Pusqı necə? Miniyə düşüblər. Hə, sonra gözləyirlər. Yəni, o cür vəziyyətdə Seyf Hamid gözləmədi. Dedi, nəyə basın olsun, gedəcəm də. Bir saatimi deyim, iki saatimi, mən olmamışam. Yəni, olmamışam, özümdə olmamışam da, yəni ki. Bir də gəldi, dedi ki, dan irəli. İrəli bütün şəxsiyyət, ardın bundanca, bu da ki, yaralı vəziyyətdə çox çətin, bizi çıxardır. İndi baxmada, indi arada özümə gəlirdim, 5-10 dəqiqəlik yoldur. Saatlar onu sərf eləmək lazımdır. Arada dedim, bilirdim ki, ay Allah, bir dənə buradan bir dənə çıxaq. Elə bildim ki, qorxulu yerdir bura. Onu hiss edirdim. Ancaq Seyf Hamid dedi ki, narahat olmayıq, buralıq bizdədir. Narahat olmaq bizdədir. Həqiqətən də ki, bir neçə saat əziyyət çəkdi. Çox əziyyət çəkdi. Özü o cür vəziyyətdə yaralı ola-ola yolu açdı və gətirdi onları təzən. Gətirdi bizim yanımıza, bizi yarıda saxladı, özü getmişdi. Yaralarımız çox idi. Çox deyəndə ki, yəni ağır yaralarımız var idi, şəhidlərimiz var idi. Həmən təxliyə qrupu düşmüşdü, yəni ki, çox yorğunçuluq idi. Dedi, gözlüyün, mən gedirəm texnikaların qabağına. Həqiqətən də getdi, texnikalar götdü, gəldi. Gəldi, da ondan sonra bilmədim. Mən nətər. Ancaq onu mən biləm ki, sanitariya mənə qoyanda dedi ki, aslan, möhkəm ol, narahat olma yaxşısın. Yat, bir də qospitala ayılacaqsan, hər şey yaxşıdır, narahat olma. Hə, orada yola sal, sağollaş uşaqlar. Mən hələ elə bildim ki, bu gedməyəcək. Yəni, bu cür vəziyyətdə bunun hələ fikri dala qayıtmaqdır. Bunu məcbur edir, gedir, sən çıx gedir, burada nəyə qalıbsan, yaralısan sən, əziyyət çəksən, sürünürsən. Bunu da yollamışdılar, bu da gəlirlər. Gəldim, daha indi qospitala çatdırdılar, bu Füzuli ərazi qospitalı yaratmışdı. Orada ilk tibbi yardımı orada təzdən görsədilər, oradan Ağcabədiyə, Ağcabədidən baxdılar, görüblər ki, çətindir vəziyyət. Amma onda mən, onu deyim, valla belə hər şey yadıma çıxmışdı. Hər şey yadıma çıxmışdı. Mən niyə görə bir deyəm, mənə nə olub? Maraqlı idi də mən. Ailəm bilim, şok deydim. Təsəvvür ki, özümə gələ bilmirdim. Bir nəfər mənimə telefonla danışırdı. İndi kimlə danışırdı deyəmərəm. Ağcabədə qospitaldı. Tez elə birdən-birə, qəfildən-qəfildən mənim öz qardaşım nömrəsi düşdü yadıma. Bir də ki, əmi oğlu, əmi sayılır əslində, atamın əmi uşaqlardır, indi biz əmi deyirik. O, Niyamətlinin nömrəsi yadıma düşdü. Elə bir nömrədir ki, yəni ki, İçibarla onu soruşub telefonu yadaşına yazardım, amma belə öldü şifahı yadıma qalmazdı. Haradan-hara mən gəldi beynimə mən, amma bir müddət elə bir arda bədə onun əlaqə saxlayırdım. Hə, götdüm, yığdım. Yığdım, salam, ölkəm, ölkəm, salam, nətərdir, vəzət ora-bura. Dedim, yaxşıyım, şükür, salam, asıldı, haradasın. Dedim, bir qırağa çəkil işim var. Hə, dedim, yaxşıdır, vəzət, beləncədir, yüngül yaralanmışam. Hə, gəlləm, papanilə, qospitalda narahat olmayam. Hə, mümkün olsa, bir dənə də mənə telefon gətirərsin. Də, yəni ki, əlaqə saxlamaq üçün. Hə, götdüm, təzən qardaşıma da yığdım. Evdəki qardaşıma, balaca qardaşıma. Və də nətərdir vəziyyət, sağlıq, salamatçılıq, bən niyə zəng çatmır, neçə gündür belə vədə, bilmirsən ki, bizdə telefon olmur da, yəni ki, həm də birədən setiyyat problemi var. Hə, yaxşısan, şükür Allah, sağlıq, salamatçılıq oradan, buradan, hə, hər şey yaxşıdır. Dedim, bəy, qulaq az, heç kiməsə deyəmirsən evdə, heç kiməsə deyəmirsən, nə atıya, nə anəcə, heç kimə deməkinə, yüngül var, yaralanmışam qıçımdan. Bir də qolumdan yaralanmışam, yüngül vardır.
gətirdilər papayla. Yəni bildi ki, oradayam da. Hə biraz gördüm indi şeyləndən sonra bir əmi oğlu da, əmi Niyamət təzən zəng verdi ki, bə dedə konkret görüm nə olub da, nə vəziyyəti nədir onu deyirəm. Dedim beləncədir vəziyyət. Yəni oradan götürüb çıxarlanda yollar gəlir ora. Da ondan sonra 3 gün da orada 3 gün deyəndə ki, təmiz özümdən huşsuz yəni vəziyyət idim. 8 saat əməliyyatda oldum. Ayılmaq biraz problem idi. Ondan mən hər o qospitalda eşidirdim ki, məsələn də falan kəsər şəhid oldu. O şəhid xəbərini kiməsə eşidəndə mən çox pis olurdu. Elə bir təzədən özümdən, elə bir ki, sönürdüm də öz-özümə. İstəmirdim, barışa bilmirdim həyatına. Yəni, uşaqlar gəlirdi yanıma, deyirdilər, gülürdülər. Məsələn, əmşalar gəlirdilər. İndi iş yoldaşlar, yəni orada olan öz yüngül yaralarımız, ağır yaralarımız, biraz qabağcı olanlar, qazilərimiz gəlirdilər, maraqlanırdılar, bir deyirlər, gülürdülər də məsələn də. Amma elə, amma öz şok dedim də. Məsələn, eşit dedim ki, filan kez şəhid oldu. Şəhid xəbərlərinə pis olurdu. Dəhşət pis olurdu. Qospitaldan çıxanda indi heç kimin nömrəsini bilmirəm. Kimə də zəng eləsən də telefon yoxdur. Telefon evdə, nə vaxt evə gedəcəm, bu açar da ki, Allah belə itirmişəm, batırmışam, bilmirəm. Dedim, amma bircə bu uşaqlarla bir-bir əlaqə saxlaya bilsəydim. Çıxdım qospitaldan, özümə gələndən sonra, müəyyən sonra əlaqə saxladım uşaqlarla. Götdüm, zəng elədim Murad Musagiliyə də. Gördüm ki, eşidirəm ki, da azad sərbəst idi. Da yüzsül. Yollar talihlərindən barışdılar. Yolların qüvvəsi yoxdur. Olan qüvvəsi çoxdan yox idi. O yox kim var idi. Bir barışıblar. Bir təslim olublar ki, belədir. Hə, bir arada belə də bir zəng verirəm. İndi açmasa da indi telefon səsi də ola bilər. Yazdım ki, və mənim də belə. Hə, danışdım uşaqlarla, Murad Musagiliyə əlaqətə saxlayırdım öz uşaqlarımıza. Sağlıq, salamatçılıqdır. Sonra Ağsaqqalın əlaqə saxladım. O, mən ona zəng vuranda dedi ki, kim danışan? Dedim, salam mələküm. Dedim ki, Seyf Həmid danışan. Dedi, buyur, nə işləyirəm? Hə, necəsə, nə var, nə yox, canınız var? Belə danışdı. Sağ olun, çox sağ olun. Dedi, kimsiz bə? Dedim, sizin narahat edən filan kəsdi. Təsəvvür ki, onun elə bir ki, bir anlıq səsi getdi, gəlmədi. O qədər sevindi ki, o qədər sevindi, həqiqətən də. Yəni ki, indi deyir ki, yəni ki, yəni deyir, əziyyətimiz yerdə qalmadı. Yəni ki, həqiqətən də ki, o cür elə bir zulümdür, elə bir əziyyətdir, çəkdi, yəni bizi. Tək məndən söhbət edin, o qədər yaralarımızı çıxartdılar ki. Yəni, amma görürdüm düşmən tərəfdən, onlar yaralarına yəli gələmədilər. Nə meyidlərinə, nə də yaralarına yəli gələmədilər, qoyub qaçırdılar. Amma mən gəldim sonra, öz düşündüm, özüm fikirləşdim ki, laf əlbəd, yəni ki, mən gör harda Azərbaycan ordusunda xüsusi təyinatlarda biz xidmət edirik. Yəni ki, həqiqətən də ki, yəni mən orada belə İraq, üzr istəyirəm, heç bir şəhiddən artıq döyürəm. Şəhiddir, mənə də qismət olardı. Qurban olum Allah, qismət olmadı. Bəlkə də nəsə qurban olduq məsləhət bilmədi. Allah bütün yaralılara, bütün cəmi şəhidlərimizə Allah rəhmət eləsin. Bütün ailələrinə başla, bütün şəhid analarının, ailənin qabına baş əyirəm. Bütün yaralılarımıza, qazilərimizə Allah şəfa versin. Biz başlayanda da bilirdik ki, biz uğurla, qələbə ilə qutaracaq. Həqiqətən də ki, bu qələbəni biz qazandıq. Bu sevinci, necə deyim, dünyaya bildirdi ki, biz, yəni ki, qırağda olan mülkü cəmaata bu sevinci biz yaşatdıq. Bütün Azərbaycan ordusu bunu əldə elədi. Biz bunu çoxdan gözləyirdik ki, bu belə bir şeydir ki, səbirsizlə gözləyirdik biz bu döyüşləri. Bu, inan ki, hər dəqiqə Cənab-ı Ali Başkomandan tərəfindən əmir gözləyirdik ki, ailə, nə vaxt deyiləcək döyüş, torpaqlarımız alınmalıdır. Ancaq biz
Bilirdi ki belə olacaq. Yəni belə olacaq dedi, yaxşı da qutaracaqdı. Şükür ki yaxşı da oldu. İndi hal-hazırda şükür Allah'a, minşür Allah'ın böyüklüyünə çox şükür edirəm. Sağlamlığım qayıdır. Bərpa olunur. Şükür Allah yaxşı. Mən ən böyük arzumdur ki heç nə düşünmürəm də sağlamlığım bərpa olunsun. Yaxşı olum, özümü yaxşı hiss eləyim. Qo bilsinlər ki yaxşıyam. Çox istəyirəm ki təzədən mən qayıdım o həmin bir kollektivliyə. Təzədən mən o təzədən mən olmaq istəyirəm orada. Yəni mən belə deyim də mən tam arzumu götürməmişəm də o hələ mən yenə də bundan sonra danlı vəzdi o erməni belə necə deyim hələ mən doymadım da onları öldürmədən doymadıq biz. Yəni heç olmasın qonu tam axıra qədər mən arzuma çatım da. Nə vaxtsa ki mən hər dəfə gözləyirəm. O xəbər gözləyirəm ki deyələr mənə qatılmaq istəsə hər hansı bir tapşırıq var, hər hansı bir əməliyyat var, hər hansı müharibədir. Səbirsizliklə gedərəm. Çox həqiqətən səbir. Mən demişəm hamıya. Heç nə mən dalına düşməmişəm, heç nə mən düşünməmişəm. Qurban olum. Şükür edirəm Allahıma. Bugünkü günümə şükür edirəm. Salamatam. Kimlərsə sayəsində. Həqiqətən ömrümün axırına qədər, son nəfəsimə qədər mən o döyüş uşaqlarıma, döyüş yoldaşlarıma borcluyam. Həyatımı borcluyam onlara. Onların mən sayəsində mən yaşayıram. Addım atıb yerim. Mən necə deyim, mən istəmərəm də mən bəlkə də indi onlar mənə düşünür, amma mən bu vəziyyətdə istəməzlər mənə qayıdam, amma mən çox istəyirəm ki, onlar nə vaxtsa deyərdi mənə. Deyək, gəl, canla başına gedirəm.